Bir neçə gün öncə Şirvan Apellyasiya Məhkəməsində kriminal aləmdə Peter Elçin ləqəbi ilə tanınan, Elçin İsmayılovun qardaşı Fariz İsmayılov öldürməkdə təqsirləndirilən Murad Quluzadənin barəsində olan hökmdən dövlət ittihamçısı tərəfindən verilən apellyasiya protesti üzrə məhkəmə iclası başa çatıb. Reportun Mil Muğam Bürosunun məlumatına görə, hakim Rafiq Cəfərovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən, prokurorun apellyasiya protesti təmin edilib. Birinci instansiya məhkəməsinin çıxardığı qərar dəyişdirilib. Belə ki, Murad Quluzadənin 14 il müddətində azadlıqdan məhrum etmə cəzası 1 il artırılaraq 15 ilə qaldırılıb. 26 sentyabr 2012-ci il tarixdə Rusiya paytaxtı Moskva şəhərində Murad Quluzadənin əmisi oğlu Amil Quliyev öldürülüb. Murad Quluzadə əmisi oğlunun ölümündə Lənkəran rayonunun Boladi kənd sakini 1979-cu il təvəllüdlü Fariz İsmayılovun iştirakı olduğunu güman edib və qisas məqsədi ilə onu qəsdən öldürmək qərarına gəlib. Fariz İsmayılovu izləyən Murad Quluzadə onun mağazaya girdiyini görəndən sonra maşınını idarə edən qohumu Xəyal Quluzadəni oradan uzaqlaşdırmaq bəhanəsi ilə mağazaya göndərib. Özü isə avtomaşında gözləyib. O, Fariz İsmayılov mağazadan çıxaraq maşına əyləşəndə ona silahlı basqın edib. Tapanca pulemyotdan fasiləsiz olaraq 24 atəş açıb. Fariz İsmayılov aldığı xəsarətdən hadisə yerində ölüb. İstintaq orqanı tərəfindən Murad Quluzadəyə Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə və 228.1-ci qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və ya gəzdirmə maddələri ilə ittiham elan edilib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o, ittiham olunduğu Cinayət Məcəlləsinin 120.2.4-cü maddəsi həmin məcəllənin 120.1-ci maddəsinə tövsif edilib. Məhkəmənin hökmü ilə Murad Quluzadə 14 il azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan prokuror apellyasiya protesti verərək cəzanın ağırlaşdırılmasını istəyib. Həmçinin Murad Quluzadənin vəkili də cəzanın yüngülləşdirilməsi barədə apellyasiya şikayəti verib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə həm prokurorun protesti, həm də təqsirləndirilən şəxsin apellyasiya şikayəti təmin edilməyib. Bu qərardan narazı qalan prokuror Ali Məhkəməyə kassasiya protesti ilə müraciət edib. Ali Məhkəmənin qərarına əsasən, prokurorun verdiyi protest təmin edilib. Belə ki, Şirvan Apellyasiya Məhkəməsinin qərarı ləğv edilib. İşin yenidən apellyasiya instansiyasında araşdırılması barədə qərar qəbul olunub. Qeyd edək ki, qətlə yetirilən Fariz İsmayılov 4 qardaş olublar. Onların böyük qardaşı kriminal aləmdə nüfuza malik olan Peter Elçin ləqəbi ilə tanınan Elçin İsmayılovdur. 4 qardaşdan ikisi qətlə yetirilib. Qardaşlardan Marif, 2015-ci ilin iyununda Sankt-Peterburqun, əsasən Azərbaycanların nəzarətində olan Sofisk meyvə-tərəvəz bazarında güllələnərək öldürülüb. Bu hadisədən bir il keçməmiş, Fariz İsmayılov güllələnib. Peter Elçindən başqa sağ qalan digər qardaş isə xəstəlikdən əziyyət çəkir və hazırda doğulduğu Lənkəran rayon Boladi kəndində yaşayır.